Salam əziz dostlar, xoş gördük hər birinizi. Bugün mən sizə gilasın faydalarından danışacağım. İnsan orqanizmi üçün nə qədər faydalı olduğunu bu videoda biləcəksiniz. Bildiyiniz kimi gilas dadlı, sulu və ləzzətli bir meyvədir. Tərkibində çoxlu fosfor, B3 vitamini və C vitamini vardır. Gilas ağacının çiçəkləri bəlğəm gətirici təsirə malikdir. Qabığının dəmləməsi isə qızdırmanı aşağı salır. Gilasın tərkibində çoxlu fitokimyəvi maddələr var. Gilas orqanizmi zəhərli maddələrdən təmizləyən bir meyvədir. Böyrəkdə olan duz və qumları tökdürmək qabiliyyətinə sahibdir. Ən çox urat duzlarını tökdürür. Öt kisəsində olan daşların parçalanıb tökülməsində gilasın tərkibində olan turşu birləşmələrinin rolu böyükdür. Gilas sidik qovucu təsirə malik olduğundan bədəndə olan artıq mayeni xaric edir və bu səbəbdən də arıqlamağa yardımcı olur. Gilas zərərli qidaları bağırsaqdan xaric edir, qanı təmizləyir. Hissə verilmiş qidaların qəbulundan sonra bir ovuc gilas yeyilərsə, qidanın zərərli maddələri aradan qalxar. Gilas bu xüsusiyyətinə görə qara ciyərin dostu sayılır. Qırmızı gilasın suyunu üz və boyun nahiyəsinə sürtdükdə dəridə olan qırışlar açılır və dərinin rəngi durulaşır. Gilas immuniteti artırır, bədəni şlaklardan təmizləyir. Bəli, əziz dostlar, gilasın azacıq da olsa faydalarını siz üçün anlattım. Gedin, alın, nuşicanlıqla yeyin.